Salam iki dəstgər, salam komandir. Allah kömək olsun, yar olsun sizə. Məhv edin düşmən o alçaqları. Deyin şərəfsizlər, ağır olsun sizə. Atam da düşmənə zərvələr vurub. Qəhrəman atamın igid oğruyam. Gələcəyin əsgər və komandiri 5 yaşlı Hüseyin şəhid oğruyam. Vətən müharibəsi yeni başlamışdı. 6 yaşlı. Qara muncuq gözlərində dünyanın şirinliyi gülümsəyən bir qızcığaz cəbhədə olan atasına məktub yazırdı. İnanırdı ki, bu məktubu oxuyanda çox sevinəcək və düşmən qarşısında daha güclü olacaq. Amma atasının şəhidlik xəbəri onun körpə köksünə sığınmalı oldu. Canım atam, bizdən nigaran olma, mən səni çox istəyirəm. Sən sağsan, sən sağsan almazsan, sən bizə bağırsan. Amma mən bacım, qardaşım səndən ötürü çox darıxmışıq. O günü səbirsizlə gözləyirik. Ata, Allah sənə rəhmət eləsin, yerin cənnət olsun. Elşən Hüseyin oğlu Musayev 1988-ci il iyunun 21-də Ağsu şəhərində doğulub. Şəhər 3 nömrəli məktəbdə orta təhsil alıb. Kiçik yaşlarından idmana maraq göstərib. Taekvando ilə məşğul olub. 2005-2006-cı illərdə həqiqi hərbi xidmət keçib. Hərbçi olmaq istəyinə 2014-cü ildə çatıb. Vətən müharibəsinin ilk günündən ön cəbhədə xidmətini davam etdirib. İgid vətən oğlunun bayraq sevgisi bir başqa idi. Kimliyimizin, mübarizliyimizin, inancımızın ifadəsi ilə süslənən bu üç rəngli bayrağı həm də ruhumuzun ifadəsi bilirdi. Qələbəmizi görmək, zəfər paradında iştirak etmək ən böyük arzusu idi. Onda vətən sevgisi fərqli idi, o vətəni daha çox sevirdi. Düzdür, onun iki sevdiyi, dəyər verdiyi, özündən də çox sevdiyi Ayşəni idi, amma Ayşəndən çox sevdiyi ilk vətəni idi, həmişə... Söhbətlərimizdə deyirdi ki, mənə vətən hər şey deməkdir. Vətən ana, vətən evlad, vətən yaşadığım torpaq deməkdir. Elşənə dostları da həyat özü qazandırıb. Xarakterindəki tükənməz vətən sevgisini xidmət etdiyi hərbi hissələrdə Elşən çoxlarına doğmalaşdırıb. Cəhbənin sərt üzü bu dostluğu daha da möhkəmləndirib. Xidməti dövrümdə mən Musayev Elşənlə Həm hərbiçi yoldaşı yox, bir döyüş yoldaşı yox, o mənim üçün belə açığı deyəcəm, böyük qardaş olub. Musayev Elşən ayın 6-sı, oktyabr ayının 6-sında qolundan 4 yerdən qəlpə yarası almışdı və ona təkidlər göstərməyə başladı ki, bəs Elşəncə gedək, qospitala ged. Müalicəni al, yenidən döyüşü davam elətdirərsən. Elşən bu sözlərə baxmayaraq, öz istədiyi həyata sürdürdü və döyüşünü davam elətdirməyə başladı. Deyirdi ki, şərəfli ölümdür şəhid olmaq, şəhidliyi ali zirvədir. Kaş ki, bizə də o zirvə nəsib olsun, kaş ki, mən də o zirvəni fəth eləyim. Atası ilə son görüşü Ayşənin anbağın yadındadır. Dediklərini də söz-söz, kəlmə-kəlmə xatırlayır. Atam mənim üçün əziz idi, həmşə mənə deyirdi ki, mənim qəhrəman qızım. Polad iradəli döyüşçüydü Elşən Musayev. Hərbi tapşırıqların yerinə yetirilməsi zamanı yalnız uğurlu nəticə haqqında düşünərdi. Oktyabr ayının 9-u, gecə saat 11 arasında, 11-12 yarısı arasında düşdülər pusquya. Və oradan 4 yaralı çıxdı, qalan şəxsiyyət hamısı orada şəhid oldu. Biz onların orada nəşlərin, demək olar ki, 22 gündən sonra götürdük. Yəni o ərazilər hələ ki, işğaldı idi, bizə keçməmişdi. Döyüşlər onun üzərində gedirdi, hərəkət o istiqamətli idi. Və nəşi
o həmin o beton deyilən piltələr və o kariyer deyilən aşılmaz sədd ələ keçiriləndən sonra şəhidlərimizin nəşini varazdan çıxarda bildik. Qəhrəmanımız Laçın dəhlizinə bayrağımızı sancmaq sevdasını cəhbə boyu qəlbində gəzdirib. Hər gün əlaqə saxlayırdıq, danışırdıq, bəzən atış səsləri də gəlirdi, dirdi narahat olma, qoxumayın, elə belə şeydi. Biz güclü orduyuq, biz qələbə çalacağıq. Ən böyük arzusu Elşən Laçın koridoruna bayraq sancmaqdır. Telefonda danışanda da deyirdi ki, az qalıb çatacağıq, koridora bayraq sancacaq. Belə hər gün danışırdıq ta ayın 7-sinə qədər. 7-sindən sonra Elşənlə danışmadıq. Bir dənə bazar günü biz evdə olurdu da, evdə görürdü. O bizi bax aparırdı Mübariz İbrahimovun evinə qədər, ziyarətgahları aparırdı, şəhid ziyarətgahlarına. Axırıncı dəfə sentyabrın 20-sində Polat Həşimovun evində olduq. Özü istədi. Elşən Musayevin vətənpərvərliyi bu gündə böyüməkdə olan nəslə nümunədir. Öz işi ilə sübut elədi ki, Elşən kimdir? Elşən canı ilə, qanı ilə. Sübut elədi. Təkcə biz hərbi qulluqçular yox. Azərbaycanda yaşayan bütün insanlar, istər qoca, istər körpə, istər cavan, fərq eləməz. Biz onların canına, qanına borcluyuq. Biz onların sayəsində bugün ayaqdayıq. Şəhidimizin ailəsində 3 övlad böyüyür. Yaşca böyüyü Aşəndir. Baxışlarında duyulan niski, acı, onun şəhid övladı adının qüruru qarşısında acizdir. Atam üçün çox darılmışam. Bilirəm ki, bir daha atamı görməyəcəyim. Ah, atam şəhid olub. Hər gecə yatanda Allaha yalvarıram ki, atamı yuxumda görüm. Atam mənə deyirdi ki, vətən bu dünyada ən əziz şeydir, vətən anadır, vətən insanın özüdür. Atam da canından keçib, ve biz bir qələbə qazandıq.